Azərbaycan Ermənistanın bu rəzaləti qarşısında, bu cür qəddarlığı və əzazilliyi qarşısında nəyə güzəşdə getməlidir ki? Nəyə güzəşdə getməlidir? Biz onların dərisini soyuq tabanından çıxartmalıyıq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Bugünkü qonağım isə keçmiş dövlət müşaviri Profesör Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Xoş görmüşük. Təşəkkür edirəm. Qabil müəllim, bu günlərdə yəqin ki, izlədiniz MDB dövlət başçılarının video formatda konferansı keçirildi. Bu konferansda Rusiya dövlət başçısı Qarabağla bağlı çıxışında qeyd etdi ki, pis sülhdən yaxşı müharibə daha yaxşıdır. Ancaq bilirsiniz ki, bu günlərdə Azərbaycan ordusunun hərbi qulluqçusu erməni snayperi nəticəsində şəhid oldu. Putinin pis sülh yaxşı müharibədən daha yaxşıdır deməsi bizim üçün çox pis mi səslənir? Ümumiyyətlə, Rusiya bu pis sülhdə maraqlıdır mı sizcə? Mənim zənnimcə bu tərəflərə verilən mesajdır. Bu mesajın böyük hissəsi yəqin ki, bizə ünvanlanır. Yəni, Putin çalışır ki, Ermənistanla Azərbaycan arasında böyük sülh müqaviləsi imzalansın. Amma bu sülh müqaviləsinin mətni, mahiyyəti, bunun dövlətlərin öz üçün nə qədər əhəmiyyətli olmasını da yəqin ki, bilir, nəzərdən keçirir. Ermənistanın və Ermənistan lobbisinin Putinə təsiri yüksəkdir. Bu nöqteyi nəzərdən də bu aforizm, Putindən öncə böyük duhalar sahəsində söylənmiş bu aforizmin təkrarlanması yəqin ki, tərəfləri sülhə hazırlamaq və tərəfləri kompromisə meyilləndirmək, güzəşlərə meyilləndirmək nəsihəti daşıyır. Biz qalib dövlətik. Müharibəni zəfərlə bitirmişik. Bizim bu müharibə ilə bağlı kompromislərimiz nədən ibarət ola bilər? Biz nələrdə güzəşdə gedə bilərik? Əlbəttə ki, ərazi bütövlüyünün təmin edilməsi Azərbaycan üçün həyatı əhəmiyyətə malikdir. Bu məsələdə heç bir güzəşdə getmək imkanımız yoxdur. Qarabağın dağlıq hissəsində yaşayan ermənilər və onları təzik altında saxlayan ekstremistlər üçün də status məsələsində Azərbaycanın heç bir güzəşdə olmayacaq. Heç bir kompromisə getməyəcək. Amma sərhədlərin demarkasiyasıdır, delimitasiyasıdır. Bu məsələlərdə danışıb, görüşüb, Çar Rusiyası dövründən tutmuş Sovet İttifaqı dövrünə qədər xəritələri üzləşdirib, baxıb ona görə də sərhədləri müəyyənləşdirmək lazımdır. Ola bilir ki, indi bu məsələlərdə müəyyən kompromisə getmək fikri ola bilər. Müəyyən kompromisə. Amma bu tövlükdə Azərbaycanın qalib tərəf kimi torpaqları 30 ilə qədər yağı düşmənin tapdağında qalmış və torpaqlar tamamilə yağmalanmış evlər, 1 milyondan artıq qaçqının, məcburi köçkünün evləri, illərlə yaratdığı maddi sərvətlərin hamısının ermənilər tərəfindən yağmalanması, bir hissəsinin İrana satılması və s. Bunlar Azərbaycan üçün təzminat problemini də yaradır. Qalib tərəf beynəlxalq məhkəmələrdə İrəvandan, Ermənistandan vurulmuş ziyan üçün təzminat istəməlidir və bu Azərbaycanın gündəliyində var. Ən azından Azərbaycana vurulan ziyanın miqdarı iqtisadçıların hesablamalarına görə 350 milyard dollardır. Tutalım ki, bu məsələdə müəyyən güzəşlər ola bilər, müəyyən indirimlər ola bilər və s. və s. Amma Azərbaycan tərəfi torpaq məsələsində, daxildəki o ekstremistlər məsələsində və tövlükdə mühüm olan Azərbaycanın heysiyyəti ilə bağlı olan, Azərbaycanın şanı, şərəfi ilə bağlı olan məsələlərdə hər hansı bir güzəşdən, kompromisdən söz gedə bilməz. Qabil müəllim, hərbi ekspertlərdən birinin söylədiyinə görə atəşkəs dövründə 3000-ə qədər şəhid vermişik. Bəli. Eyni ilə bilirsiniz ki, 2-ci Qarabağ müharibəsi dövründə də 3000-ə qədər şəhid vermişik.
belə desək, Putin'in təbirincə pis sülh, belə anlaşılır ki, pis sülh bizim üçün əlverişli deyil. Çünki ateşkəs dövründə o qədər şəhət vermişiksə, elə problemi bir dəfəlik həll etmək doğru deyilmi? Sözsüz, Azərbaycanın bu məsələyə dair formalaşmış mövqeyi var. Yəni, ermənilər 1-ci Qarabağ müharibəsində həddindən artıq əzazil, qan içən bir formada özlərini göstərdilər. Qocalı soyqırımı oldu, Qaradağlı soyqırımı oldu, Meşəli soyqırımı oldu, Bağanis Ayrım soyqırımı oldu. Hətta Ağdaban, Kərbəcərin Ağdaban kəndində də əhalinin böyük hissəsini qırdılar, çapdılar. Üstəlik də ərazilərimiz yağmalandı. Fauna və floramıza, təbiətimizə böyük ziyan vuruldu. Kəlbəcərdəki palıd meşələri demək olar ki, hamısı qırılıb aparılıb, satılıb. Zəngilandakı çınar meşələri yox edilib. Bütövlükdə maddi mədəniyyətimizə, abidələrimizə, məscidlərimizə həddindən artıq böyük ziyan vurulub. Yəni, Azərbaycan xalqının illərlə yaratdığı maddi mədəniyyət abidələri kökündən yox edilibdir. Məscidlərimizin böyük 70 məsciddən 69-u darmadağın edilib, bir məscidə isə ciddi ziyan vurub, onun içərisində donuz saxlayırlarmış. Yəni, bu bizim layaqətimizə və dini hisslərimizə böyük təhqirdir. Tövlükdə isə Azərbaycan Ermənistanın bu rəzaləti qarşısında, bu cür qəddarlığı və əzazilliyi qarşısında nəyə güzəşdə getməlidir ki? Nəyə güzəşdə getməlidir? Biz onların dərisini soyub tabanından çıxartmalıyıq. Düzdür, sülh məsələsində bayaq dediyim kimi müəyyən məsələlərdə konsensusa gəlmək üçün yol axtarmaq olar. Amma tövbükdə Azərbaycanın gördüyü ziyan, Azərbaycanın yenə qədər itirdiyi maddi sərvətlər. Yəni, 2-ci Qarabağ müharibəsində milyardlarla dollar pul sərf edildi. Yeni ordu quruldu. Ordu müharibənin hər günü filan qədər maliyyəyə, maliyyənin sərf edilməsinə gətirib çıxarıldı. Bəli, nə qədər şəhidimiz oldu, nə qədər qazimiz oldu. Doğrudur, onlarda hələk olanların sayı bizimkindən 2.5-3 dəfə çoxdur. Amma bu bizim üçün göstərici ola bilməz. Əsas məsələ Azərbaycandır, onun oğullarıdır, Azərbaycanın əhalisidir, torpaqlarıdır və s. və s. Bizim üçün layaqət və qürur məsələsi olan məsələlərdir ki, bu məsələlərdə kompromis axtarmaq, nədəsə güzəşdə getmək düzgün ola bilməz. Qabil müəllim, bayaq sualıma cavab ala bilmədim. Sualımın ikinci hissəsində ki, Rusiya pis sülhdə maraqlıdır mı Putin şəxsən? Çünki dediklərindən belə görünür. Və indi Rusiyanın hərəkətlərini 1-ci Qarabağ müharibəsindən də görmüşük. Qocalı soyqırımını törədənlərin arasında 366-cı motoatıcı diviziyanın iştirak etməsini də görmüşük. Ondan sonrasında 1-ci Qarabağ müharibəsində ermənilərin həddi deyildi ki, 7 rayonu işğal etsinlər. Sən Kəlbəcərli iştirakında Rusiyanın dağ diviziyası, dağlarda döyüş aparmaq üçün xüsusi təlim keçirilmiş diviziyaları yaxından iştirak edirdik. Yəni, biz Rusiyanın parmağını bu məsələlərdə həmişə görmüşük. Üstəlik də Ermənistanla Rusiya arasında hərbi siyasi ittifaq mövcuddur. 50 illiyinə bir-biri ilə müqavilə bağlayırlar. Bu müqaviləyə görə Ermənistanla Rusiya siyasi müttəfiq hesab olunurlar. Azərbaycana ancaq ağzıcı strateji tərəfdaş kimi dəyərləndirirlər. Strateji müttəfiq, özlər də dəfələrlə deyirlər ki, strateji müttəfiq bizim üçün daha əhəmiyyətlidir. Özəlik də Rusiyanın içərisində böyük erməni lobisinin olduğunu da nəzərə tutsaq, Lavrovun və digər müəyyən adamların mənşəyində erməni qanı olduğunu da nəzərdə tutsaq, onu görərək ki, Rusiya həmişə erməniləri qoltuqlayıb, erməniləri dəstəkləyib. Yəni, Ermənistana yenə qədər 8 milyard dollarlıq silah verildi. Bu silah demək olar ki, əvəzsiz verilmiş silahlar, onun pulu ödənildi. Onun sonrasına indi də erməni ordusunu yenidən qurmaq bəhanəsi altında Ermənistana silah göndərdi.
Muharlık'ı 4 günlük muharlığının devam ettiği dönemlerde her gün bir neçe teyyare reisiyle Ermenistan'a silah gönderildi. Bu meselede komşumuz İran'da emin silahların İravan'a döyüş meydanlarına taşınmasında yakından iştirak edildi. Göründüğü kimi Ruslar hem Ermenileri destekleyip, şimdi bu sülh danışıklarında da desteklemek fikrine indiden müeyyen şərait yaratmağa çalışırlar. Qabun Əlim, yəqin ki diqqət etdiniz, Rusiya Prezidenti Putin ilə Paşinyan Moskvada görüşərkən Paşinyan qeyd etdi ki, münaqişə bitməyib. Bundan sonra isə bu Qarabağda son təxribat baş verdi, hərbi qulluqçumuz şəhid oldu. Düşünmək olarmı ki, Putin ilə görüşdə Paşinyan hazırki status quo-nun qalmasından bağlı razılığa gəliblər? Sözsüz ki, Paşinyan Putin ilə görüşdükdə Azərbaycan haqqında şikayət xarakterli fikirlər söyləyibdir. Sözsüz ki, Paşinyan Ermənilər üçün, Ermənistan üçün gərəkli ola biləcək, əhəmiyyətli ola biləcək kompromislərdən söhbət açıldı. Burada ilk yeri Qarabağın yuxarı hissəsində yaşayan ermənilərə status məsələsi öndə gəlir. Status məsələsini ATƏT-in Minsk qrupunun həmsədirləri də bir neçə dəfə təkrarlayıblar. Rusiyanın özündə müəyyən səviyyələrdə status məsələsi gündəmə gəlir, xüsusilə kütləvi informasiya vasitələrində, elektron kimdə bu məsələni geniş müzakirə edirlər. Amma Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının dəfələrlə söylədiyi kimi status məsələsi o dünyaya, cəhənnəmə göndərilir. Kimlərsə onu diriltmək istəyirlərsə, götürsünlər, aparsınlar, öz ərazilərində onlara müəyyən status, ürəkləri istədikləri statusu versin. Azərbaycanda belə status olmayacaq. İndi Paşinyan deyə bilər ki, bəli, müharibə qutardı. O, Dağlıq Qarabağı nəzərdə tutaraq söylüyor. Azərbaycan isə söylüyor, biz müharibəni bitirmişik, Qarabağ məsələsini həll etmişik. Ərazi bütövlüyünün məsələsini demək olar ki, həll etmişik. Amma özü istəyirəm, sərhədlərin delimitasiyası, demarkasiyası prosesi qalıb. Eyni zamanda 4 rayonumuz işğal altındadır hələ də. Bu halda münaqişənin bitdiyini söyləmək olarmı? Biz əsas məsələ ondan ibarətdir ki, biz öz gücümüzlə ətrafdakı 7 rayonun, Dağlı Qarabağın ətrafındakı 7 rayonun, üstəlik Hadrut rayonunu, böyük hissəsini, ondan sonra Ağdara rayonunun yenə də az qala 40%-ni biz öz nəzarətimizə keçirmişik. Bu saat separatçılarının nəzarəti altında Xankəndidir, onun yaxınlığında olan Əsgərandır və bir də ki, Ağdaranın müəyyən, Ağdara daxil olmaqla müəyyən kəndləridir. Yəni, biz ərazimizin təxminən 98.5%-ni öz nəzarətimizə keçirmişik. Yerdə qalan hissələrdə Rusiyanın sülh məramları dayanıb və bu mənada Ermənistanla kapitulyasiya aktına bol çəkib imza atıbdır və bu mənada biz belə hesab edirik ki, yeni müharibənin başlamasını biz istəmirik. Başlasaq da biz sülh məramların yerləşdiyi ərazidə olan erməni əsgərlərinin və yaxud da ki, başı pozuq qondarma respublikanın özünü müdafiə batalyonlarının tərk silah edilməsi olacaq və bu istiqamətdə də Azərbaycan ordusu belə deyək, antiterror əməliyyatını həyata keçirmək üçün hər gün məşqlər keçirir və bizi deyərlər, həm isti müharibəyə, həm antiterror tədbirlərinə hazırlaşır. Mən düşməni belini sındırmışam. Düşmənin bizim ərazilərimizə keçib orada hərbi fəaliyyət göstərməsini demək olar ki, heç bir şansı yoxdur. Amma düşmənin belini sındırmış olsaq da, Qabil müəllim, dediyim kimi Paşinyan münaqişə bitməyib deyilsə, bu onların müharibə, münaqişə istəyində olduğunu göstərmirmi bu halda? Paşinyan fikrini tez-tez dəyişən, bu qədər də sabit qədəm bir adam deyil.
Paşinyan düşmən ölkənin başçısıdır. Aramızda hələ sülh müqaviləsi imzalanıb. Hər şey danışa bilər. Söylənilən, danışanılan fikirlərin hamısını həqiqət kimi qəbul etmək olmaz ki. Qaldı revanşist qisasçı qüvvələrin yenidən fəallaşmasına, onun da perspektivi yox. Yəni, Ermənistana özünü düzəltmək və yenidən Azərbaycanla müharibəyə başlamaq mən zənnimcə ən az 8-10 il baxmaq, bu orqunculuğu üçün orqunu reforma etmək üçün və s. Paşinyan indi sülh danışıqları öncəsi müəyyən fikirlər söylüyür. Bu, Azərbaycana psixoloji təzyiq xarakteri daşıyır və düşmən tərəfinin belə danışıqlarını əlbəttə biz başqa formada onun cavabını qaytarırıq. Bu, deyir, müharibə bitmir, biz faktlarla, əlimizin altında olan reallıqlarla ona sübut edirik ki, özü də qol çəkirəm təslimçi haqda. Müharibə bitibdir. Biz müharibədə qalib gəlmişik. Qalib olduğumuza görə də proseslərə, vəziyyətə biz diktə edirik. Azərbaycan diktə edir. İndi Ermənistan misal Rusiyaya güvənir, Fransaya güvənir, hətta mən deyərdim ki, Amerikaya da müəyyən qədər güvənir. Amma biz heç yerə güvənmədən bir qardaş Türkiyə ilə birlikdə Cənubi Qafqazdakı reallıqları başdan ayağa dəyişmişik. Yeni siyasi konfigurasiyanın formalaşmasına nail olmuşuq. Yeni köhnə status quo-nun tamamilə aradan qaldırılması və bu zəmində BMT-nin 4 qətnaməsinin yerinə yetirilməsinə nail olmuşuq. Ona görə də əgər kiçicik bir hissə bu saat separatçıların və sülhməramlı qüvvələrin nəzarəti altında yerləşirsə, bunun müqabilində mən onu deyə bilərəm ki, bu saat həmin ərazilərdə böyük köç prosesi başlayıb. Ağdərənin özündə, Xankəndinin özündə, Əsgəranda adamlar evlərini, malqarasını dəyər dəyməzinə sataraq çıxırlar. Süni yolla buna mani olmağa çalışsalar da, hələ ki, bu böyük köçün yüksələn rəqəmlə artmasını dayandıra bilmirlər. Tutalım ki, müharibədən sonra Ruslar deyirdilər ki, tüm Dağlı Qarabağ ərazisi tamamilə boşalmışdır. Sonradan Rus məramları Ermənistana qaçmış ermənilərdən həyən hissəni gətirdilər və dedilər ki, 50 min adam daşımışıq buraya. O, biraz keçmiş Qondarma Respublikanın başçısı Arif Ünyan dedi ki, olsa-olsa ərazilərdə 25 min adam var. Bugün dəqiq hesablamalar, dəqiq kəşfiyyat materialları göstərir ki, həmin ərazilərdə heç 20 min adam var. Yəni, köç prosesi insanların orada yaşamasına ciddi təsir göstərir. Perspektiv görmürlər. Azərbaycan ordusu ilə nəfəs-nəfəsə dayanmış mülkü əhali, ondan sonrasına başı pozuq ordu hissələri təbii ki, belə bir situasiyada, belə bir gərgin psixoloji situasiyada sülh bağlanmadan və yaxud da ki, hələ də müharibə vəziyyətindən yaxın bir vəziyyətin olduğu şəraitdə yəqin ki, buralarda yaşamağı istəməyəcəklər. Və bunun üçün də ölkədən getməyə üstünlük verilir. Əgər belə Ermənistanın, eləcə də o qondarma rejimin müqavimətləri olmasa, günün bu günündə Qarabağın o yerdə qalan hissəsi, əhalisi tamamilə köçüb başqa məkanlara gedər. Çoxu da özünü Rusiyaya Qabı müəllim, dediniz ki, sülh müqaviləsindən öncə Paşinyan danışır. Siz hesab edirsiniz mi ki, sülh müqaviləsi imzalanacaq? Müharibə bitirdi. Müharibədən sonra həmçə sülh müqaviləsi imzalanır. Yeni, qarşı tərəfiz üstəyəm, yenə təkrar edirəm. Müharibənin bitmədiyini deyilsə, müharibənin bitdiyini söyləmək. Paşinyan kimdir ki, nə olsun ki, ölkənin başlanacaq? Paşinyan ağzına gələni müharibədən əvvəl də danışır. Nə bilim, havayı çəkib sərxoş şəkildə müxtəlif fikirlər söyləyir. Şuşaya Qondarma Respublikanın parlamentini köçürmək niyyətində olduğunu bəyan edir.
Sonra da öz parlamentlerinde dedik, o yerden deputatlar yerinde ki Şuşa bizimdir. Vakti dedi ki, ne Şuşa? Şuşa'da bir şey tikipsen, Şuşa'nı tanıyırsan, Şuşa'da ne vakit olmuşsun? Orada ancak Azerbaycanlıların izleri var. Yani demek istiyorum ki, şimdi bu siyasettir. Siyasette müxtəlif manevrler, müxtəlif gedişler olabilir. Paşinyan o kadar da təcrübəli siyasetçi değil. Azərbaycan Prezidentinin onunla dəfələrlə görüşündə o necə özünü itirdiyinin, necə məsələləri bir-birinə qatışdırdığının şahidi olmuşum. Bu növbəyə nəzərdən, əlbəttə ki, Paşinyanın dediyi bizim üçün yeganə argument olunu oynaya bilməz. Qalib Azərbaycan ordusu var, nəzarət altında olan torpaqlar var. Azərbaycan ordusu müharibədən sonra daha 20 min nəfər sayını artırıbdır. Yeni silahlar almaqda davam edirik. Gücümüz əvvəlkindən də çoxdur. Ermənistanda isə texniki heyətinin 85%-ni itirmiş erməni ordusu. 10 mindən çox fərarisi olan erməni ordusu. Tamamilə şülküt edilmiş erməni ordusu. Nə ilə, nə ilə tutalım ki, müharibənin bitmədiyi haqqında cəfəng fikirlər. Bu fikirlərin həyata keçməsi üçün heç bir əsas yoxdur. İndi Rusiyada deyir, danışıqlara getməliyik. Bu, MDB dövlət başçılarının zirvəsində sırf təbliğatı xarakterli. Paşinyan da deyir ki, müharibələ bitmir. Bitmirsə, onda sənin dərsini bir də verək. Prezidentin dediyi kimi, dəmir yumruq bir də kəllənə eynisin. İç günündə idim, səni o iç günündən müəyyən qədər də Azərbaycan çıxartdı. Səni xain, satqın kimi, ondan sonrasına kapitulyan kimi dar ağacından asmaq istəyir. İndi bölgədə yaşamaq istəyirsinizsə, daimi müharibə vəziyyəti ola bilməz ki. Cəmi cümlətən 2 milyon əhali var Ermənistanda. Dağılmış ordu var. Bizdə isə 10 milyondan çox əhali var. Türkiyə kimi böyük qardaşımız yanımızda dağ kimi dayanıbdır. O tərəfdən Pakistan dağ kimi yanımızda dayanıbdır. Belə bir şəraitdə Rusiya risk edib, səni qızışdırıb yenidən müharibəyə ata bilərmi? Mən zənn etmirəm. Bu, Rusiyanın prezidenti Putinin özü dedi. Yeni müharibəyə can atmaq özünü intihar əlamətidir. Özünü intihara qurban vermək əlaməti olabilir. Qabim mən Qarabağda son baş verən təxribatda İranın bir əlini görürsünüz. İran bu təxribatda bir rol oynayıbdı. İran bütün sirrlər faş olunur. İranın 30 il ərzində Ermənistanı dəstəklədiyi haqqında məlumatlarımız tam deyilsə, hər şey tam aşkara çıxıb, üzünə çıxıbdır. Məlum olur ki, 30 il ərzində İran Ermənistan üçün təkcə nəfəslik rolunu oynamayıb. Oraya silah göndərib, oraya hərbi xarakterli ləvazimətlər göndərib. Üstəlik də Ermənistanı həmişə Azərbaycana qarşı mübarizəyə ruhlandırıb. Arxanızda durmuşam deyib. Amma ən çirkin cəhət ondan ibarətdir ki, bunlar 44 günlük müharibə başa çatdıqdan sonra Ermənistana göndərdikləri yükləri daha da artırırlar. Hələ Azərbaycana belə bir növ acıq vermək üçün əgər əvvəlcə yük daşıyan avtomobillərin seriya nömrəsini dəyişdirib erməni seriya nömrələri taxırdılarsa, bu dəfə seriya nömrələrini dəyişmədən, hətta kabinələrə İran bayrağı vuraraq Qarabağ ərazisinə gəlməyə başladılar. Azərbaycan antitədbirlər gördü, onları yolda saxladı, rüsum tələb elədi. Azərbaycanın İrana nota verdi. Bu notadan sonra bunlar düzdür. Həyatsızlaşdılar, qızışdılar. Bizə sərhədlərimiz boyu hərbi təlim keçirdilər və s. Amma İranın ünvanına Türkiyədən də öldürücü bir təzyiq gəldi. Pakistandan da öldürücü bir hədə gəldi. İrana başa saldılar ki, yerində otur, sakit durduğun yerdə dur.
biz seni tamamıyla əzib sıradan çıxardık. İranın özündə Azərbaycanlılar ayağa qalxmışdı. Biz onların haqqında məlumatın çoxu bu saat belə deyək, tam əhaliyə çatdırılmır. Sonra mən fikir verdim. Azərbaycanda boks məktəbində yetişmiş, sonradan dünya çempionu olmuş Azərbaycanlı İran televiziyalarından birinə müsahibəsində bildirdi ki, mənim mən olmağımda, bu zirvəyə qalxmağımda qardaşlarımız Kuzey Azərbaycanın məşqçilərinin rolu həddindən artıq böyük. Ona sual verəndə ki, onlar sənə nə verir? Dedi ki, mənə hər şey verirlər. Mənə boks öyrədiblər. Mən orada özüm üçün həyat qurmuşam, biznes şəraiti yaratmışam. İran mənə nə verir? Yəni bunu İran televiziyasında aydın surətdə söyləmək və İrana meydan oxumaq demək deyilmi? Və yaxud da ki, təxminən 10 gün bundan əvvəl Kəleybər dağı deyirlər. O dağın kəlləsinə qalxan bir fəal Azərbaycanın bayrağını təxminən 4000 metr hündürlükdə bir dağ zirvəsinə sancdı və onun şəkillərini də yaydı. Və yaxud da ki, İranlılar hərbi təlimatı ilə Azərbaycanın sərhədləri boyuna hərbi yüklər, tanklar, nə bilim, BTR-lər daşıyandı. Tankları aparan qoşqu maşınlarının ətrafında Bozqurt deyərək qışqıran Azərbaycanlıları görəndə fəxarət hissi keçirdi. Biz bilirdik ki, onsuz da İranda oyanış prosesi sürətlə gedir. İranın bu son hərəkətlərindən sonra şimalda da, cənubda da ciddi oyanış prosesləri getməkdədir. Artıq İran öz sifətini tamamilə açdı, göstərdi. Göstərdi ki, ermənidən də qorxulu düşməndir. Göstərdi ki, Azərbaycanlıların qanına susamış bir vəhşi heyvandır. Ona görə də mən belə hesab edirəm ki, İranın Azərbaycana vurduğu zərbələri hələ bundan sonra ciddi hesablanmaq lazım gələcək. 40 milyondan çox əhalini orada əsarət altında saxlayır. Dilini, mədəniyyətini boğur. Öz dillərində təhsilini, televiziya, radio verilişlərini, kitab çapını qadağan edir. Belə bir totalitar rejim və özü də İran əhalisinin əksəriyyətini təşkil edən bir millətə az saylı millət, az saylı xalq adı verir. Onlara bu zülmü göstərən rejimə, Fars Molla rejiminə əlbəttə ki, nifrətimizin həddi hüdudu olmayacaq. Bu şimalı da əhatə edir, canıbı da əhatə edir. Daha bundan sonra İranın hər hansı bir dostluq sədalarını, dostluq niyyətlərini söyləsələr də onlara inanmaq çox çətin olacaq. Çox sağ olun, Qabil müəllim, təşəkkür edirəm. Sağ olun.